Azərbaycanın sabiq baş naziri Surət Hüseynovun BBC radiosuna verdiyi ötən ilki müsahibə yenidən aktuallaşıb. 4 iyun hadisələri ilə bağlı danışan Surət Hüseynovun fikirləri o zamanki hakimiyyətin dırnaqarası idarəçili qabiliyyətini açıq-aşkar ortaya qoyur. Həmən vaxtı bir ay yarımından qabaq keçmiş baş nazir Baqratyan öz müsahibəsində bildirib ki, Qarabağ əldən gedirdi, mən zəng elədim, qaydaraq. Rusiyanın baş nazirinə ki, bizə yardım edin, kömək edin, yoxsa Dağlıq Qarabağ əldən gedir, Azərbaycanlılar götürəcək onu. Və Rusların vasitəsilə Azərbaycandakı öz, deyək ki, adamlarının hakimiyyət, o vaxtı Elçibəy hakimiyyətinin daxilində olan Rusiyanın adamları vasitəsilə məni xan kəndinə qoymadılar getməyə, məni qaldırdılar ki, gedin. Dəhlizi bağlı. Və dəhlizə gedib çatanda da 15 gün ateşkəsən imza attılar. Yəni, bilirsiniz mi, Azərbaycan ordusunu belə süquta uğradan siyasətçilər olur. Eyni ssenari Ağdərə hadisələrində də təkrarlanır. Hakimiyyət uğrunda çəkişmələr növbəti məğlubiyyətimizlə nəticələnir. Nurəddin Sadıqov başda olmaqla 64 nəfər yüksək rütbəli baş qərargahın zabitləri. Və mənə dedilər ki, bəs Sürət müəllim, hücum əməliyyatına qoşun getməli, dedim Nurəddin müəllim. 93, 92, 93, 93, 94-cü il, 2 il ümumiyyətcə çox şaxtalı bir qış keçib Azərbaycanda. Qarabağda da, dağlarda da 30-35 dərəcə şaxta olur. Nəysə, mən zəng elədim bunun yanına Rəhim Qazıyevə, dedim, bu nə təxribatdır, Rəhim Qazıyev. Dedim, mən bilmirəm, Elçibəyin əmridir, Ali Başkomandan kimi əmir verib, gedək. Dedim, getmək, mən gedəsi deyəm, mən belə təxribata qol qoyası deyəm. Əbülfəz Elçibəyin prezidentliyindəki rolundan danışan Surət Hüseynov səhv etdiyini bildirib. Elçibəyi hakimiyyətə gətirən də mən olmuşam, biləsiniz, məndən çox əziyyət çəkin uçafətlərin hamısı bir yerdə mənə qədər əziyyət çəkin. Düşünürdüm ki, Elçibəyi doğrudan da vətənpərvərdir. Mənzərə göz önündədir. Siyasi çəkişmələr və xaosun hökm sürdüyü həmin dövrdə başqa nəticələrə bel bağlamaq sadəlövlük olardı.